Baxın uşaqlar, bax, sürətlə tez-tez edeyim bunları. Ehtimal nəzəriz, bax. Birinci, permütasiya 5'dən 5. Bu 5 faktoriyal deməkdir, düzdür. Yazdım 5 faktoriyal. Permütasiya 5'dən 4. Permütasiya 5'dən 4'ü adı elini hesablayıram. Bu 5 faktoriyal böl. 5'dən 4 çıxanda nə edir? 1 faktoriyal. 1 faktoriyal olsa 1'dir. 0 faktoriyal da 1'dir. Qəbul olunub ki elə. 1 faktoriyal 1'dir. 5 faktoriyalı 5, 1'ə böləndə də 5 faktoriyal. Bu da 1 eləyəcək. İkincisi də. Məsələn, o da 10 kimi yazmıram. Bax, bura baxaq. Üçüncü də üçüncünü yazıram. 9 faktoriyalı bölürsən 5 faktoriyal vur 4 faktoriyal. 5 faktoriyalla 9 faktoriyal getsə 9 faktoriyal 1'den 9'a kadar ədədləri vurmalıdır. 5 faktoriyal da 1'den 5'e kadar vurmalıdır. Bunlar ixtisar getsə qalar 6, 7, 8, 9. 4 faktoriyal da 1, 2, 3, 4. Və bunlar ikisi elə də 6. Bu 6 ilə getdi 6. 4 ilə 8 yerinə burada 2 qaldı. 7-ni 9'a vurursan 2'ye də vursan 126. Bax, bunları da eləmirəm. Kombinizon 8'dən 5. Bax, kombinizon 8'dən 5. Bu həm də nə deməkdir? Kombinizon 8'dən 8 çıx 5, 3. Bunu hesablayanda bu 8 faktoriyalı. Görürsən 8'dən 3 çıxana yer. 5 faktoriyalı. Vırırsan təzdən bu 3 faktoriyalı. Bax, permütasiyada təzdən bu 3 faktoriyalı vurmaq yox idi aşağı. Bununla bu gedir. Elə bir 1'dən 5'e qədərin hasılı gedir. Qalır 6, 7, 8. Bu 3 faktoriyal da 1, 2, 3'ün hasılıdır. Vuranda 6 edir, 6'ın 6 gelir. 7 vur 8, 56. Çatı. Burada hesablayarız, burada hesablayarız. Burada. 9'da. 6 faktoriyal plus 5 faktoriyal bölünsün 7 faktoriyal. Ve bu 5 faktoriyalı çıxartdım bayrağı. Burada ne kalır? 6 faktoriyal 1'den 6'ya kadar ədədlərini hasıl edin. Düzdür. 1'den 5'e kadar hasıl edin çıxarsan bir dənə tək 6 kalır da. Üstüne gəl. Burada da ne var çıxartmış, ne içine kalmaz. Bu da 7 faktoriyal. 7 faktoriyal ne demektir? 7 vurulsun 6 faktoriyal demek değil. 6 faktoriyal 1'den 6'ya kadar ədədlərini vurursan. Bir de 7'ye vuranda 1'den 7'ye kadar ədədlərini vurmuş sayırsan. 7 faktoriyal da ölür ki. Demə bu 1 ilə 6-nın cəmi 7-dir, bu 7 ilə gedir. 6 faktoriyalla 5 faktoriyal gedəndə burada tək 6 qalır. Demə cavab edir 6-dadır. 55 faktoriyalı 54 faktoriyala bölsən nə qalar? 55-in özü. Bu da 54-dür. Çıxanda da o da 1 idi. Çətinlik var? Yox. Bunları hesablayarsınız. Bunlar sizin bax məsələn 5 faktoriyal 120-dir. Üstə bir gəldi 121. Bunlar getdi. Qaldı 120 çıxılsın bir 119. Bunlar da hesablamaqdır. Ayşı, bunlar getdi. 21'e baxın. Deyir, çoxluğun 4 elementli alt çoxluğunu tap. Dur, bu səhv. Burada yazılan səhv də var bunu. Bu say. 21'de. Demə bu çoxluğun neçə elementi var? 0, 1, getdi 9'a qədər. 10 dənə elementi var da bunun. M beraber 10. 10 elementli çoxluq. 4 elementli alt çoxluq. Yəni 10 dənə elementdən götürülə bilən 4. 4 elementli. İndi sizcə baxın. 4 dənə element götürmüşəm. 1, 2, 3, 4. Təzdən 4, 3, 2, 1 götürmürəm axı. Onda bu təkrarlanar da elə olsa. Təkrarlanan halda sayılmır. Onda kombinizonla eləməliyəm də bunu. Çatı fikirəm nə deyirəm. Onda kombinizon 10 dənə elementdən neçə? 4 dənəsi. Bu da deməkdir 10 faktoriyal bölünsün 6 faktoriyal fərqi vur 4 faktoriyal. Bununla bu gedəndə qalacaq 7, 8, 9, 10. 4 faktoriyal nədir? 1, 2, 3, 4. Bak 2 ilə 4-ü vuranda 8 bununla getdi. 3 ilə bu getdi burada 3 qaldı. Şu. Bunu vurdum 30, 30 da vuranda 210. Şu. Aydındır. Badir, hər bir, heç bir üçü bir düz xətt üzərində olmayan 6 dənə nöqtədir. Bax, üçü bir düz xətt üzərində yerləşmir. Bunu qoyan mərəm, bunu buradan qoyuram, bunu buradan qoyuram. Bunu buradan qoyuram, bunu da buradan qoyuram. Neçədən 6 dənə nöqtədir, görürsən, üçü bir düz xətt üzərində 4.
Bunları düz xətt vasitəsilə birləşdirmək istəyirəm. Neçə müxtəlif düz xətt yaradaq? Bax, bunların ikisindən bir dənə düz xətt keçəcək də. Bax, buna A nöqtəsi desəm, buna B nöqtəsi desəm, ya AB cütlüyü götür, ya BA cütlüyü götür. Bəyəm düz xətt dəyişəcək, eyni düz xətt olacaq. Demə onda yer dəyişmə əlavə hal kimi sayılmaz. Onda bu 6 elementi 2-2 qruplaşdıracaqsan, nə ilə? Kombinzonla. Kombinzon 6-dan 2. O da hesablasan, elə bir 6 faktorial bölərsən 4 faktoriala, vurarsan 2 faktoriala. Bununla bu gedəndə qalır 5 vur 6, 30, o da 2 faktorial 2-də 15. Demə 15 dənə düz xətt alırsan. Vətər. Bax, məsələn, vətər bu çevrənin üzərində olan nöqtələrdir deyək, hə? Vətərlə birləşirsən, bir vətər, bir də ikincisini sayılmayacaq ki. Bu da gəndə kombinzonla. Bax, bunu hesablayıram 25. Permütasiya 10'dan 6 ne demektir? 10 faktorial, 10'dan 6 çıxanda 4 faktorial, vurulsun təzdən 6 faktorial. Üstelik gəl, permütasiya 10'dan 10. Elə 10 faktorial demektir. Aşağıda. 9 faktorial bölünsün. 9'dan 6 çıxırsan 3 faktorial, vur 6 faktorial. Vur 7 faktorial. Bax, yuxarıdan heç nə demirəm. Bax, bu 7 faktoriyalla 6 faktorial getdi. Hə? Burada qaldı bir dənə 7. Deməli, qaldı 9 faktorial vur 7, böl 3 faktorial deyir 6. Yuxarıdan 10 faktorialı ikisindən də çıxardıram bayıra. Qalır 1 bölünsün 4 faktorial vur 6 faktorial. Üstə gəl 1. Bax, bu 10 faktorialla da 9 faktorial gedir ixtisar. Onun yerində qalır 10. Burada da bu qalıb da 1 bölünsün 4 faktorial, vur 6 faktorial, çıx 1, üstə gəl 1. Vırpı da tərsinə çevriləndə 6 yuxarı, 7 aşağı. Olmadı belə. Hə? Bunu vurub qalxsam yuxarı. Biraz desin. Kombinzonda? Aa, burada 400 deyir. Elə 4 faktor. Permütasiya deyil mən kombinzon kimi. Burada elə 4 faktorial. Düz, sağ ol sənə. Sən bir dahisən. Bəli. İnanırsan, qayda bora bax. 4 faktorial nə edir? 24. 10 vır. 1 bölü 24'ün üstə 1 gəlində 24'ü 1'ə vırsan. 24 üstə 1, 25. 25 bölünsün. 24 vurulsun. 6 bölünsün. 7. Bununla bu gedində burada 4 qalır. Bu 4 ilə də 5 qalır. 2 qaldı. Qalan 2-ni buna vurdum. 14. Burada 14-ü yuxarıda da 5, 125. Cavabda elə bir şey var. Bəli, 8 tam 14-də 120. İndi bir... Bab, bir kutuda 8 qırmızı. Bax, 8 dənə qırmızı. 6 dənə ağ. Çiçək var. Buket düzəltmək üçün 3 qırmızı, 3 dənə qırmızı, 2 dənə ağ gül götürürlər. 5 çiçək, 5 dənə gül çiçək götürürlər. Neçə üsuldan seçim edə bilər? Yəni, deməli, 3 dənə qırmızı götürəcək, 2 dənə ağ. Neçə dənə seçimlə buketi düzəltmək olar da? Yəni, ixtiyari 3 dənəsini götürəcəm. Bu ağ qırmızılardan, 8 qırmızının içindən ixtiyar üçün götürəcəm. Birinci, sən nəyə baxmalısan? Baxırsınız, sən 8 dənə qırmızıdan götürülə biləcək üçlüklərə baxırsan. Deyək ki, 8 dənə qırmızı çıxsaydı, nömrələrini 1-ci qırmızı, 2-ci qırmızı, 3-cü qırmızı. Məsələn, ola bilər 1, 2, 3-ü götürəsən. Ola bilər 2, 3, 4-ü götürə bilərsən. Ola bilər 1, 5, nə bilim, 8-ü götürəsən. Hə? Bütün mümkün variantlara deyir də. Birincisi 5 dənə gül götürməlisən. Neçə dənə opşu gülün var? 14 dənə gül var. 14 gülü 5-5 qruplaşdırsam, bütün mümkün 5-liklərə baxıram. O kombinzon 14-dən 5 olur. Bu bütün mümkün halların sayı deyil, aşağılar. Yəni, 5,
14 sayı 5-5 necə qruplaşdıra bilərəm? Kombinizon 15-dən 5. Səklərin yerini dəyişsə, düzüm dəyişəcək. Amma o əlavə hal kimi sayılmayacaq da, yəni. Aydındır. İndi 3-ü qırmızı, 2-si ax. Qırmızının içindən qırmızısını, 3 dənə qırmızını 8 qırmızısından seçirəm. Demək kombinizon 8 qırmızıdan 3 vır. Ağı da 6 dənə, kombinizon 6-dan 2. Bu əlverişli hal. Demək kombinizon 8-dən 3 vurulsun, kombinizon 6-dan 2. Bu əlverişli hal. Bölsən ümumi halları, kombinizon 14-dən 5. Siz üsə hesablayın, bu nə edir? 8 faktoriyal bölünsün, 5 faktoriyal vurulsun, 3 faktoriyal. 6 faktoriyal. 6'dan 2 çıxan nə edir? 4 faktoriyal bölünsün. Bu da nə edir? 14 faktoriyal 9 faktoriyal vurur 5 faktoriyal. Bununla bu gedəndə burada qalır 6. 6, 7, 8. 3 faktoriyalla da gedir. Qaldı nə? 7, 8. 7 vur 8, 56. Bununla da bu gedəndə 5 ilə 6 qalır. Onda 5 ilə 6 nasıl 30? 30-u da 15. Bununla bu gedəndə qalır 10, 11, 12, 13, 14 hasilə. 10, 11, 12, 13, 14. Bu 5 faktoriyal da nədir? 1-dən 5. 1, 2, 3, 4. 120 də 10 edir. Hə, bəli. 120 edir. 120 edir bu. 10-dan 12. Qaldı yuxarıda 7, 8, 15. Aşağıda qaldı 11, 13, 14. Bax, 14 bu 7 ilə getdi. 2-si qaldı. 2 də bu ilə getdi. 4 qaldı. 4-ü 15-ə vurdum. Elə də 60. 3. Bu ehtimalını hesabladıq. Bax, gəl, o bir suallara da belə hesablamışdım. Bizdən seçimləri soruşur, ha? Ehtimalı tap demir. Yəni, neçə üsulla seçə bilərsən? Demir ki, başa düşdünüz nə demək? Sadəcə bir də bir yuxarını hesablayırsan kifayət edir. Bax, ehtimalını hesabladım. 8 faktoriyalı bölsən, 8-dən 3 çıxan edir, 5 faktoriyalı. Hə də yuxarı hesablayırsan çıxı gelir. Yox, ya bu ixtisardan. İxtisarda çox aparam. Elə bir 8 faktoriyal bölünsün, 5 faktoriyal vur, 3 faktoriyal vur, 6 faktoriyal bölünsün, 4 faktoriyal vurulsun, 2 faktoriyal. Yani bununla bu gedir, dedim nə qaldı? 6, 7, 8, o da 6 ilə gedir. Qalır 56. 56-nı da vursan, bununla bu gedəndə 5, 6, 30 bölünsən 2-yə 15. 56-nı vursan 15-ə. 840. 840 dənə bütün seçim imkanları var. Cavab budur. Ehtimalı hesablasaq, bu da ehtimal. Aydındır. Bax, bunlar Newton binomudur, bunlar çıxarırdılar da, hələ ki lazımdır. Deyir, həndəsə sözünün, hərflərinin yerini dəyişməklə neçə fərqli söz düzəltmək olar? Bax, uşaqlar, yerini dəyişməklə hərf... Neçə hərf var burada? 8 dənə, 7 dənə hərf var. Bunların yerini dəyişdirəndə müxtəlif sözlər düzəldirəm. Düzəltdiyim sözlər də 7 hərfli olur da, düzdür. Nəyəsə kənara qoymuram, yerini dəyişməyə. Onda belə olanda 7 faktoriyal. 7 faktoriyalı bölürsən təkrarlanan ədədlərin sayı, hərflərin sayı qədər faktoriyalı. 7 faktoriyalı bölürsən, ə hərfindən 3 dəfə var, 3 faktoriyalı. O deyir 4, 5, 6, 7. Aydındır, bu nə? 700, 840. Aydındır. Budur, mən məsəl üçün burada 7 dənə, 7 faktoriyalı bölürsən, i-dən 2 dənə, 2 faktoriyalı. Sağ olun, sağ olun. Bax, neçə dənə maşındır? 6 dənə maşındır. Vitrinlər, vitrin demir, sərgidir. Bu maşınları ixtiyarı sırayla düzə bilərlər. Düz deyil. Bütün mümkün düzlüklərin sayı, yəni elə bir 6 dənə adam neçə dənə düzlüklərinə gətirir? 6 faktoriyalı. Demək 6 faktoriyal sayıdır, o da 120. 5 faktoriyal 120 deyil, 6 faktoriyal 720. Aydındır. Bak burada. X faktoriyalı bölürsən nəyə? X çıx 2 faktoriyala, belə dövür.
Bərabərdir. O da 6 faktoriyal. 6'dan 3 sıfırsan 3 faktoriyal, vurursan 3 faktoriyal. Uşaqlar, elə bil bilirsiniz nə? X 100 olsa, bu 98 olacaq. Ha? 98 dənəsi gedəcək, axırıncı 2 dənə qalmalıdır. Demək, X qalmalıdır yuxarıda. Bir də X'dan 1 dənə gerisi, X çıx 1. X dənə vuruq var, X dənə. 1, 2, 3, 4, X'ə qədər saymışsan. Ha? Təbii ki, X natural bədə olmalıdır, natural faktor. Bir də ondan 2 dənə addım geriyə qədər. Məsələn, əgər X 150 isə 148'ə qədər də bölürsən. Qalır 149'dan 150, yəni 150'yə X desəm, 150, yəni X, bir də X çıx 1 qalır. Bu da nə edir? Bundan bu gedəndə qalır 5, 6, 7 dənə. Bu da edir 6, 6 ilə 6 gedir, 35. Elə, yox, düz hesabladı, bu dən baxaq. 6'da 6 faktor gedir, 5 faktor, 4, 20 qalır da. 7 nə də hələ yazmış. Bak, bu 6 faktoriyal 1'dən 6. Bununla bu gedənə nə qalır? 4, 5, 6. Bu da 6 ilə 4 ilə 5 qalır da, 4 ilə 5 qalır. 4 ilə 5 qalır. Bu da 20 edir. X bərabərdir 5 imiş də. Bu 5, bu da 4. X 5. Çatdı. Bir sürü bana mı dinleyelim? Demə permutasiya n permut nəsədir bu? 38. N çıx 1-dən 2 çıxsın n-dən 1. Bu nə olur? N minus 1 faktoriyalı bölürsən nəyə? Bundan bunu çıxırsan. N çıx 3 faktoriyalı. Elə eləmədi. Bu da çıx n faktoriyal bölsün n çıx 1 faktoriyal. Bir də 1 faktoriyal. 23. Bununla bu gedəndə yuxarıcı aşağıcından neçə vahid çoxdur? 2 vahid. 2 dənə vuruq qalmalıdır. Yəni n çıx 1-lə ondan 1 əssi nə olacaq? N çıx 2. Bununla bu gedəndə 1 dənə vuruq qalır. Çıx n bərabərdir 23. 1 faktorial onsuz da 1 idi. N-in kvadratı. Bunu bura 2, bunu n, 3n plus 2 çıx n bərabərdir 23. N'in kvadratı çıx 4N. Bu 23 keçirən də bizə çıx 21. 3 ilə 7 də müsbət 7 ilə mənfi 3. N'i 7 götür. N bərabər 7. Yəni mənfidən faktor yazdıq onlara. Deyir ki, rəqəmlərin çoxluğunun elementlərindən istifadə etməklə cüt rəqəmlə başlayıb rəqəmləri təkrarlanmayan neçə 4 rəqəmli tək ədəd yazmaq olar. Deməli, bax, tək ədəddən gedirsə söhbət, bu çoxluqdan, bax, məsələn, 39. Cütlə başlasın. 4 rəqəmli ədəd düzəlsənsə, 4 dənə mərtəbə vahidi lazımdır sənə. Hə? Baxırsınız bura. Demək, bu əvvələ nə yazmalısın, cüt ədəd? Cüt ədəd nə yaza bilər? 0, 0-dan başlayan yoxdur. 2, 4, 6. Demek birincini seçmek için 3 tane seçim imkanı var. 2, 4, 6 koyar bilirsin. Axırıncıya da tək rəqəm yazılmalıdır. 3 tane de tək, 4 tane de tək olur. Axırıncını 4 üsulla seçə bilirsin. İkisini seçmişsən, ikisi qalıb. Orada neçə ədəd var? 8 tane ədəd var. İkisini seçib yazmışsan, neçəsi qalıb? 6 tane. Bunu seçəndə 6 rəqəmdən bir ixtiyarı ola bilər. 6 rəqəmdən biri. Buna 6 seçim imkanı var. Bunda 5 seçim imkanı var. Bunlar hamısı bir-birinə vurulur. 20'ni vursan 120, 360. 30, 300. 184 nə idi? 30, 90, 90 var. Çatdı. Bu da getdi. Bax, gəldim bura. Deyir ki, sırada düzülüşdür. Sırada durub şəkil çəkdirdilər. Yusif, Əli və Bilal yan-yana olmaqla neçə üsul, neçə mümkün şəkil çəkdirilə bilər. Bax. Bəli, bu səfər Yusif bizə kömək edər. Bəli, 41. Baxın bura. Deyir ki, neçə nəfər adam var?
Sıllamayın da ilan kimi pıs pıs pısırlayır. Neyse ne var adamda? 7 nefer. 7 adamı sıraya düşsem nesinden sıra alınar? 7 faktoriyal sahibi. Amzat deyir ki, burada yani ihtimalı hesablanmayacağım. Bu kaldı qırağda. Bu ümumi haldır. Yusif, Ali və Bilal. Yusif, Ali və Bilal. Bunlar yanaşı durmağına neçə üsulla düzə bilərsin? Bax, nə edirəm? Baxın bura. 7 adamda bu 3 dənəni seçmişəm. Qalıb neçə nəfər adam? 4 dənə, hə? 1, 2, 3, 4. Bu 3 nəfər öz arasında neçə üsulla düzülür? 3 faktoriyal. Bu 4 nəfər öz arasında neçə düzülür? 4 faktoriyal. Bu 3 nəfər ola bilər, həm burada gəlsin, bax burada da gələ bilər. Burada da gələ bilər. Burada da, burada da, burada da. Bu 3 nəfər neçədən əlavə yerdə gələ bilər? 5 dənə. Bir də vurmasan 5. Bu 6 30. Bu da 24. 30 vur 24. 750. 30 vur 24 nə? 720. Baxın, indi bir dənə də başa salıram. Baxırsınız bura. 7 dənə adamdır. Bax, tutaq ki, A, B, C. Bunları da balaca yazmışam. Nəm, D, nə bilim, D, F, T, K. Hə, belə, 7 dənə adamdır. Uşaqlar, baxın bura. Bunları dəyişmirəm. Bu 4 nəfəri dəyişmədim də, öz qaydasında qalım. Bunların yerini dəyişdirsəm, məsələn, A ilə C-nin yerini dəyişdirsəm, C, B, A, gələ, D, F, T, K. Bunların hər dəfə yerini dəyişdirəndə öz arasında sıra dəyişir. Yox. Niyə yox? Bu sıra ayrı sıradır, bu sıra ayrı. Dəyişir də. Başa düşmədi öz. Bax, tutaq ki, üçünüz deyilmişsiniz. Üç dənə qızı qoymuşam burada. Bu üç dənə oğlanlara dəymədim. Bu oğlanlar qalıb, bu üç qızın yerini dəyişdirirəm. Qızların hər dəfə yerini dəyişdirib oğlanları sabit saxlasam, gən də sıra dəyişir də. Ona görə bu 3 nəfər yanaşı durmaqla 3 faktorial sayda düzülüş əmələ gətirir. Və bu qızların hər bir düzülüşündə oğlanların öz arasında, məsələn sizi bax bu cür düzmüşəm. Olduğunuz ardıcılığına düzmüşəm. Dəymirəm, bu düzülüşümüzə uyğun oğlanların yerini dəyişdirirəm. Oğlanlar neçə nəfərdirsə o qədər faktorial sayda düzülüş əmələ gətirir. Və sizin hər bir düzülüşünüzdə onlar sayı qədər faktorial əmələ gətirir. Məsələn bax burada 4 nəfər idi. Bunların hər bir düzülüşünə uyğun, bunlar 4 faktorial sayda düzülüş düzəltdilər. İndi bunların 3 faktorial sayda, yəni 6 dənə düzülüşü var da düzdür. Bu 3 nəfəri müxtəlif qayda ilə 6 cür düzə bilərsən. Və hər bir düzülüşündə bu digər 4 nəfər öz arasında 4 faktorial sayda düzülüş əmələ gətirir. Ona görə vururlar 3 faktorial, 4 faktorial. Ola bilər ki, bu 3 nəfər hamıdan əvvəl gəlir. Ola bilər 1 nəfərdən sonra gəlir. Ola bilər 2 nəfərdən, 3 nəfərdən sonra 4, axırda gəlir. 5 dənə yerdə gələ bilər də. Burada, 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 burada. 5 nəfər. Ona görə 5 ədə vurmalıyam. Başa düşdünüz? 3 faktorial, 4 faktorial bu əvvəldə olandı. Sonra bu burada olandı, gələn də bir dənə də ondan var. Bir dənə də ondan var, bir dənə də ondan, bir dənə də ondan. 5 ədə vurmalısınız. Başa düşmədiniz? Bax, məsələn, bu da onunla eyni məsələdir. Məsəl üçün, bax, burada belə bir şey var. Deyir, 12 dənə şagird var, 12 dənə şagird var. Bunların içində 4 dənə qız var. Ehtimalda deyəsən var. 4 dənə qız var. Elə düzçü sıraya, o qızların yanaşı düşməsi ehtimalını soruşur səndən. 12 nəfər ümumi sahibdir. 4 nəfər qızdır. İxtiyari şəkildə düz, elə düzülüş alınsın ki, qızlar yanaşı düşsün. Qızların yanaşı düşməsi ehtimalı. Hə. 12 nəfər adamdır, ümumi düzülüşlərin sayı 12 faktorial sayıdır. Nə tər düzülürsən düz, bunu keçməyəcək. Bütün mümkün düzülüşlərin sayı 12 faktorialdır. 4 dənə qız yanaşı düşsün. 4 dənə qız varsa, 8 dənə də oğlan var. Bu 4 qız öz arasında neçədən düzülüş əmələ gəlir? 4 faktorial. Bu 4 faktorial düzülüşün hər birinə uyğun. Qalan 8 dənə oğlan da 8 faktorial sayıda düzülüş əmələ gəlir. Ona görə 4 faktorialı vursan 8 faktorialı. İndi ola bilər ki 12-yə yox. 4 dənə oğlandı, 8 dənə qızdı. 4 dənə qızdı, 8 dənə oğlandı.
Kızlar olabilirse bak 8 tane oğlan 1 2 3 4 5 6 7 8. Kızlar olabilir burada gəlsin. Olabilir burada gəlsin. Burada, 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 burada. Demə 8 9 dənə arada gələ bilər. Bir də bunu 9-a vurmalısan. Bu bütün seçimlərin sayı. Ehtimal soruşsa da bunu bölürsən 12 faktoriyalı. Uşaqlar başa düşə bildi? Bəli. İndi 42 nə deyin özünüz? Burada deyir ki 6 bacı qardaş cütündən 5 nəfər tərkibində 5 nəfər olan komissiya neçə üsulla seçmək olar ki komissiya eyni ailə üzvləri daxil olmasın. Bax qardaşlar A, B, C, D, Y və F 6-dan. Bu da onların bacıları. Qarışmasın deyə kiçik hərflərlə yazdım. Elə komissiya düzəldilməlisən ki, komissiyada eyni ailə üzvü olmasın. Yəni, tutaq ki, 6 nəfər oğlan var. Komissiyanın hamısını oğlan seçsən, oğlanlar bir-birindən qardaş deyil ki, onda bir ailə üzvü olmayacaq da. Neçədən oğlan var? 6 dənə. 5 dənə üzvü olan komissiyanı kombinizon 6-dan 5, belə düzəldirəm. Hə? Qız götürmədim da. İndi 5 dənə oğlan... 5 dənə üzv seçməliyəm. 6 dənə oğlandan 5-ini seçmişdim. İndi ola bilər ki, istərində bir dənə qız olsun. Onda bir dənə qız olması üçün komissiyadan heç nə oğlan olmalı? 4 dənə, 5 dənə üzv olmalıydı da. 4-ü oğlan, 1-i qız. Demək 4 dənə oğlanın heç nə oğlanın içindən seçiləcək? 6 dənə oğlan. Kombinizon 6-dan 4. Vır. 4 dənə oğlanı seçmişsənsə, deyək ki, bu 4 dənə oğlanı seçmişsən. Bir dənə qız seçmək istəyirsənsə, bu 4 dənə oğlanın bacısı olmasın. Yəni, bu 4 dənə qız olmamalıdır. Ondan neçədən qızdan birini götürməlisən? 2 dənə qızdan. Kombinizon 2-dən 1. 6 dənə oğlandan 4-ün yox, 3-ün götürsəm, 6-dan 3. 6 dənə oğlandan 3-ün götürsəm, yerdə neçədə adam qalır götürür? 3, yox, 5 nəfər üzv seçməlisən. 3-ün oğlan seçmişsənsə, 2-sin qalır. Demək 3 dənə oğlanı götürmüşsən bu 3 dənə oğlanı. Onun bacı bunların bu 3 dənə qızdan götürə bilmərəm də bura. Bacı qardaş olacaq axı bir bu. Onda bu 3 dənə qızdan seçməliyəm neçəsini? İkisini. Yəni 3-dən 2. Plus davam edir. Uşaq 6 dənə oğlanın ikisini götürsəm 6-dan 2 vır. 2 dənə oğlan götürmüşəm 3 dənə də qız götürməliyəm. 4-dən 3-ə. Kombinizon 4-dən 3. Kombinizon 6-dan 1 dənə oğlan götürmüşəmsə 4 dənə qız götürməliyəm. Özü də 5-dən 4. Yox, ola bilər ki, heç oğlan götürməmişəm. Hamısını qız götürmüşəm. Kombinizon 6-dan 5. Başa düşdünüz? Bunu hesablayırsan da bir-bir. Bax, kombinizon 6-dan 5 nə deməkdir? 6-dan 5 elə 6 eləyir. Üstə gəl. 6-dan 4, tez-tez hesablamağa gəldim dəsə, 6-dan 4 bilirsiniz nə deməkdir? 6 vır 4, 6 vır 5, 30, böl 2, 15. 15-i vursan 2, bu da 2 edir də, 30. Bir-bir də beləcə, hamısını hesablayıb toplayırsan. Bana gəldim bura, bunu hesablayıram. Kombinizon 2 vurulsun, kombinizon n-dən 2. Bu n faktorial bölünsün. N çıx 2 faktorial, vur 2 faktorial. Minus, kombinizon n faktorial bölünsün. N çıx 1 faktorial, vur 1 faktorial da yazmışam. Çıx 15, kiçik de 0. Bununla bu gedəndə nə qalır? N vurulsun, n çıx 1. Oldu belə. 2-dən vuruq götürürsün. 2 faktorial da 2-də 2 ilə getdi. Qaldı n var, n çıx 1. Bununla da bu gedəndə yuxarıda 1 vahid çoxdur da, bir dənə vuruq qalır n. Çıx 15, kiçik 0. N kvadratı çıx n, çıx n, çıx 15, kiçik 0-dan. N-in kvadratı çıx 2n, çıx 15, kiçik 0. Belə. Vuruqlara necə ayırasın? N çıxılsın 5, bir də n üstə gəl 3. İntervallar metodu ilə götürəndə həllər çıxacaq. Mənfi 3 ilə 5 arasında. İndi şərtə görə n. N 2-dən balaca ola bilməz. Çünki sağdakı, soldakı sağdakından balaca olmamalıdır, böyük olmalıdır. N ən az 2 ola bilər. N 2 ola bilər.
3 ola bilər, 4 ola bilər, 5 ola bilər. 5 də ola bilər, 5 də almır da yəni. 2 3 4 də bu, bu intervalda yerləşən 2-dən böyük adam. Yəni ikini də ala bilər. Çatdı. Cəmi nə olacaq onda? 9. Sən bilirsən ki, A ilə B-nin hasili əkob vur əbobdur da. Əbob əkoba vuranda nə edəcək? A vur B. Əkob A vur B bərabərdir. Əkob vur əbob. Əkob vur əbobu. Əkoba bölsəm əbob qalmaz. Demək nə demiş bu? Əbob A B bərabərdir 120. Düz deyil. İndi A nədir bizdə? 7 faktoriyal. B nədir bizdə? 13 P K. İndi baxın. Əgər P-ni 1 götürsəm, permutasiya 13-dən 1 13 deməkdir. Hesablayın görəsiz 13 deməkdir. 13 ilə bu 7 faktorial da 1, 2, 3, 4, 5, 6, 7 bu deməkdir. Əgər K-nı 1 götürsəm bu 13 olacaq. 13 ilə bunun ortağı nə var? Heç nə, 1. Demək əbob olacaq 1. 120 olmadı ki. Əgər 13-dən 2 götürsəm, 13 vur 12 olacaq. Yuxarıki ədədlə aşağıçının ortağı nədir? 12 olacaq da. Çünki burada da 2 vur 6, 12 edəcək. Burada da bu. Demək, K-nı 2 götürsəm, əbob nə olacaq? 12. K-nı 3 götürsəm, burada 11 də götürməliyəm. Onda əbob gənd 12 olacaq. Çünki ortaq deyil 11. Hə? Amma K-nı 4 götürsəm, bax, 1 götürdüm bu elədir. 2 götürdüm bu. 3 götürdüm bura qədər. 4 götürsəm 10'dur. Burada bak, 10'un vuruqları var da. Burada 2 vur 5. Demək, bunlara ortaq 12 vur 10 eləyəcək. 120 elədi. Demək, K 4 demişdi. Çatmadı. 11-ci sinifdə oxuyan N dənə şagird var. N dənə 11-ci sinifdə oxuyan şagird var. Son zəngdə hərə bir-birinə şəkil paylaşır. Məsələn, en dənə adam varsa, hər birinin neçədən şəkil olmalıdır ki, digər yoldaşlarına paylaşsın? Bir əsli də özünün şəkilini vermiş. Demək, en dənə adam varsa, en sıx bir dənə şəkil paylanacaq hər birinə. Vuranda eləyəcək 870. Demək, 870 dənə şəkil paylanmalı. Bu da n-in kvadratı çıxılsın. N sıx 870 bərabərdir 0. Bunu da vur, köklər nə edir məncə? Məncə, səncə. Fərqi bir olan iki ədəddir ki, buranda. Bir nə edir, edir, görə nə edir. Bildirirsin, yəni bu kvadratı nə edirsən, müsbət kökünü edirsən. Bunları bay eləmirəm də adamlar. Hə? Bir dən bunu təxmin edin, kökümə görə nə edir. Burada da görürəm ki, bu tənliyin kökləri mənfi 20 9 ilə müsbət 30. Təbii ki, say mənfi ola bilməzdir. Düzdür. 30 nəfər adam var imiş. Doğrudan 30 nəfər adam hərəsi bir-birinə 29 dənə şəkil paylayanda edir də 870. Bax, getdi uşaqlar. Burada tapanda heç vaxt K1-dən, X1-dən balaca olmamalıdır. Burada da X2-dən balaca olmamalıdır. Demək, X ən kiçik 2 ola bilər. Bax, 2 olsa bu 5-i verər. 2-dən 1 2-ni verir də. Olmadı. 3-dən 1 olsa 6. Düsturun yazsaq nə olar? Bax. Neçəncidə o 51. Bu x faktorial bölünsün, x çıxılsın 1 faktorial deyil, bərabərdir 5 deyil. Bununla bu gedəndə yuxarıda x qalırdı. X bərabərdir 5 imiş də. X 5 olanda kombinizon 5-dən 2-ni hesablayırsan çıxır. O da elə bir 5 faktoriyal bölünsün. 3 faktoriyal vurursun 2 faktoriyal. O da 5 vur 4, 20 bölünsün 2. Bunlar da elə. Bax uşaqlar, bunu da eləmirəm. Təkrar etmirəm. Neçə müxtəlif üç rəqəmlərdə də yazmaq olar? Bax, birinci yerə 3 dənədən birini yazarsın da. Birincini 3 üsulundan seçə bilirsən. İkincini 2 üsulundan, o birisini 1 üsulundan. Təkrarlanmadan deyil. Etməməkdir. Demək, 6 üsulundan. Bu nə olur? Elə n plus 2 faktoriyal eləmir yuxarı.
Aşağıda da n plus 1 faktoriyal. C'den de n plus 2 kalmır öyle. Bu da beraber ise buna. 2 beraber 8, yine de beraber 4 olur. Bir tane 61 eleyin. Keçen o yüzden. Baxın 61'de. 61'de ne demektir? N faktoriyal bölünsün. Elə bir n çıxsın, n çıx 5. Sonra bayırda faktoriyal. Düzdür, vur, bir dənə də 5 faktoriyalın kvadratı, o da məncə 5 faktoriyal vurub 5 faktoriyal. Aşağısında nə var? N faktoriyal. Bu n faktoriyallar getdi. Bunu açanda n-lər gedir, qalır 5 faktoriyal eləmir. Bu 5 faktoriyalında bunun biri getdi, qaldı elə 5 faktoriyal. O da 120 deməkdir. Burada n şeydir. Hər qutuya ən çoxu bir məktub atmaqla 3 müxtəlif məktubu 9 poçt qutusundan neçə üsulla atmaq olar? Baxın. Baxırsınız. Bax, 9 dənə poçt qutusudur. 1, 2, 3, 4, 5, 6, 7, 8, 9. 9 dənə poçt qutusudur. 3 dənə də məktubum var. Elə bil, bir qutuya 2 məktub düşməsin. Və yaxud bir qutuya 3 məktubu düşməsin. Eyni məktub, yəni məktublar hərəsi ayrı-ayrı qutulara düşmək şərtində. Deyir, hər qutuya ən çoxu bir məktub atmaqla. Bak, bu birinci məktubdur, bu birincidir. Bu ikinci məktubdur, bu da üçüncü məktub. Birinci məktubu neçədən qutuya ata, neçədən qutudan birini ata bilirəm? Demək, birinci məktub üçün 9 dənə seçim imkanım var. İkinci məktub üçün 8 üslum var, o birisi üçün də 7 üslum var, vurursam da. Bax, dəyirmidən 6 nəfər neçə üsulla düzülə bilir? 6-dan çıxırsan 1, 5 üsulla, 5 faktoriyal. 10 nəfər isə 9 faktoriyal. Dəyirmi olanda bir rəssiz götürürsün. Bunlar özümüzə binomlardır. Baxın, mörtəzə üstündə olanda onları yazmışsın. Buna baxın. Bununla bu ixtisar getsə nə qalır Xədicə yuxarıda? Bununla bu getsə. Bununla bu getsə. N plus 2. Bax, bu N... 2n bununla gedəndə ixtisar 2n-dən sonraki 2 dənə vurub qalır. 2n plus 1, 2n plus 2. Başa düşmədi. Bax, bu 2n plus 2 ilə 2n ixtisar getsə, 2n-dən sonra qalan vuruqlar, axırıncısı da budur da, demək 2n plus 1 qalacaq, 2n plus 2 qalacaq. 2n plus 1, 2n plus 2. Bunu ilə bu gedəndə, elə bundan sonraki vuruqlar qalacaq. Bax, n, n minus 1-dən sonra gəlir n, sonra n plus 1. Aşağıda qalacaq nə? N, n plus 1. Olmadı belə. Burada bax, 2 n plus 1 var. Buradan da 2-ni çıxardırsan bayra, n plus 1 qalır. Aşağısında da n vurulsun, n plus 1 var. Bərabərdir 5. Bununla bu gedir. Bu n-i vursan 5-ə, 2-ni vurub atsan da eləcək. 4n plus 2 5n. N bərabərdir 2. Bu nə olacaq? Babu. Həştad 1-də. Deməli, bu n faktoriyal bölünsün. N çıx 2 faktoriyal. Kiçikdə 12-dən. Bu n çıx 2 ilə bu gedəndə, bu n çıx 2-dən sonra, bura baxırsınız, bundan sonraki vuruqlara götürsən, axırıncı n-ə qədər də. N plus 2-dən sonra nə var? N minus 2-dən sonra n minus 1 var, sonra n var. Demək, bununla bu gedəndə ixtisar, burada qalacaq n minus 1 vurulsun n. Kiçikdə 12-dən. Bu da n-in kvadratı çıx n, kiçikdir 12-dən. Bu da köklərdən biri 4-dür, biri də mənfi 3-dür. Təbii ki, 4-ü götürəsin. Aydındır. Bax, bu 83, 84, bunlardan biraz yazın, sonra gedin də. Deyir qrupda müəyyən sayda eyni hüquqlu iştirakçılar var. Seçilən iki iştirakçıdan birinin kapitan, digərinin isə onun köməkçisi olmasının mümkün hallarının sayı 42 olar.
Deməli bilmirsən də qrupda n dənə adam var. 85. N dənə adam var. 2-2 qruplar seçirsən. 2-2 qruplar 2-2 adamlar seçirsən. Bir seçəndə adamı birinə kapitan rütbəsi verirsən, birinə onun köməkçisi. Bax tutaq ki seçmişəm. Tutaq ki Yusif Elton götürmüşəm. Bir dəfə bax Yusif Elton, Elton Yusif. Rig yer dəyişmə sayılacaq. Kapitan köməkçisi, kapitan köməkçisi. Onda deməli Yusif ilə Elton, Elton ilə Yusif eyni şeydir. Düzdür? Demə onda eyni şey deyil də, yəni. Onda kombinizonla qruplaşdırmaq lazım, düz deyil. Onda permütasiya ilə qruplaşdıracaq. Deməli n dənə elementi permütasiya ilə qruplaşdıranda nə olacaq? Permütasiya n-dən 2 bərabərdir həmin o 42-yə. O da n faktoriyalı bölərsən n çıx 2 faktoriyalı. N çıx 2 faktoriyaldan sonraki 2 dənə vuruq qalır da, çünki fərqi 2-dir axı. N çıx 1 bir də n bərabərdir 42 olsun. 7 bu da 6-da. 7 vur 6 42. N 7.